Şəhid ailələri və milli qəhrəmanlarla bağlı bəzi xidmətlər artıq daha əl çatan oldu. Belə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şəhid ailələri milli qəhrəmanlarla bağlı proaktiv xidmətlər də daxil olmaqla bir sıra elektron yeniliklər, 4 proaktiv, 2 elektron və 5 e-arayış xidmətinin təqdimatını etdi. Yeni proaktiv xidmətlərin bir neçəsi də məhz şəhid ailəsi üzvlərinə, milli qəhrəmanların ailə üzvlərinə yönələn proaktiv xidmətlərdir. Proaktiv xidmətlər milli qəhrəmana və ya ailə üzvlərinə müavinət və təqaüdlərin təyin edilməsidir. Şəhid ailəsi üzvlərinə müavinət və təqaüdlərin təyin edilməsidir. Məcburi dövlət sosial sığorta haqları hesabına uşağın anadan olmasına görə bir dəfəlik müavinətin verilməsi və sığorta olunanın ölümünə dair məlumatın təqdim edilməsi xidmətidir. Və təbii ki, bu proaktiv xidmətlərlə yanaşı elektron arayış xidmətləri təqdim ediləcək. Bəzi vətəndaşlarımız öz sosial belə deyək, statusunu müəyyən etmək, daha doğrusu bunu arayış şəklində hansısa bir quruma təqdim etmək üçün artıq heç bir yerə gedib o arayışı əldə etmək üçün müraciət etməyəcək. Elektron sosial portalı üzərindən, öz kabinetindən bu arayışları qəbul edəcək və daha iki elektron xidmət təqdim ediləcək. Portalda rejestr və arayışların tərkibinə milli qəhrəmanların, onların ailə üzvlərinin, şəhidlərin və onların ailə üzvlərinin, əmək veteranlarının, fəxri ad və fərdi təqaüd alanların, birinci qrup əlilliyi olan şəxsə və sağlamlıq imkanları məhdud uşaqlara qulluq edən şəxslərin, sosial tərəfdaşlar tərəfindən edilmiş yardımların rejestrləri də əlavə edilib. Bizim əsas istiqamətlərimiz Nazirlik tərəfindən göstərilən xidmətlərin elektronlaşdırılmasına yönəlib və təbii ki, burada elektronlaşmanın ənənəvi üsul deyil, proaktiv formada göstərilməsinə üstünlük veririk. Proaktiv xidmət dedikdə vətəndaş heç bir quruma, heç bir yerə müraciət etmədən sistem tərəfindən vətəndaşın hüquqları müəyyənləşdirilir və müəyyənləşdirilmiş hüquqlar əsasında təyinat və hansı əməliyyat aparılır və nəticəsi barədə vətəndaşa məlumat verilir. Yeni elektron arayışların adlarını qeyd etmək istəyirdim. Milli qəhrəman ailə üzvü olması barədə şəxsə elektron arayışın təqdim etməsidir. Şəhid ailə üzvü olması barədə arayışın təqdim edilməsidir. Fəxri adla bağlı məlumatlardır. Əmək veteranı olması barədə arayışın verilməsidir və övladlığı götürmə ilə bağlı arayışın təqdim edilməsidir. Burada biz artıq bir sıra rejestrlər formalaşdırmışıq və həmin rejestrlər üzərində vətəndaşlar məlumatlarını əldə edə bilirlər. Hansı ki, biz artıq öz Nazirliyin mərkəzləşmiş elektron informasiya sisteminin tərkibində şəhidlərin rejestrini formalaşdırmışıq, milli qəhrəmanların rejestrini formalaşdırmışıq, onların ailə üzvləri ilə bağlı rejestrlər formalaşdırmışıq ki, bu rejestrlərin formalaşdırılması həmin sosial həssas qrupda olan şəxslərin və ya dövlət tərəfindən müəyyən güzəştlər nəzərdə tutulan şəxslərin həmin xidmətlərə daha əl çatan olmasına imkan yaradacaq. Fazil Talıbov həmçinin qeyd etdi ki, son bir həftədə şəhidin artıq 1200-ə qədər ailə üzvünə təqaüd, pensiya, müavinət təyinatları aparılıb və proses davam edir. Qeyd edilən vətəndaşlara ünvanlı yardım, məşğulluq və özünü məşğulluq proqramları, psixoloji xidmətlər çərçivəsində də dəstək işləri görülür. Qeyd edək ki, ötən ilin əvvəlindən ölkəmizdə ilk proaktiv xidmət kimi pensiyaların, sonralar bir çox müavinət və təqaüdlərin elektron qaydada təyinatına başlanıb. Həmin vaxtdan bu ilin 1 dekabrına qədər 120 min ədək şəxsə pensiya və müavinət təqaüd elektron qaydada təyin olunub.